Hazırda plus ölçülü kişi modellərə nadir hallarda rast gəlirsən. Ben Witt belə modellərdən biridir. 24 yaşlı modelin xüsusi məşqçisi var. O, həmçinin Britaniyada ən enli kürəkli modeldir. İri gövdəlilər üçün geyimləri nümayiş etdirən Ben deyir ki, bir çox dolu kişilər aparıcı istehsalçıların diqqətindən kənarda qaldığını hiss edir. Mən mağazaya gedib bəzi şeylər tapa bilərəm. Lakin bu adətən heç kimin istəmədiyi paltarlar olur. Yaxud da rəfdə mənim ölçümdə yalnız bir köynəyə rast gələ bilərəm. Zənnimcə kişi geyimində plus ölçüsü enli kürək və geniş sinəli adamları nəzərdə tutur. İndiyədək plus ölçüsü ətrafında müzakirələrdə əsasən diqqət mərkəzində dolu qadın modellər olub. Hazırda 8-12 yaşlarında olan yeni yetmələrin üçdə biri macho stereotiplərinə uyğun gəlmək üçün məşq edir. Bəs görəsən plus ölçüsü nə deməkdir? Bu modellərin bədən quruluşu fərqlidir. Lakin ölçü standartlarına görə onların hər ikisi plus ölçülü sayılır. Bu model daha arıq və əzələli görünür. İkinci şəxs isə nisbətən adi bədən quruluşuna malikdir. Mənə elə gəlir ki, bu hazırda modaya yeni bir baxışdır və o pozitiv ola bilər. Burada bir sıra məsələlər var. Özünü arıq və dolu hiss edənlər mövcuddur. Elələri var ki, əzələ kütləsinin yetərli olmadığını düşünür. Bu, xüsusən də idman zalına gedən, maye zülal içkiləri qəbul edən gənclərə aiddir. Lakin qatarda və yaxud da avtobusda olanda, jurnalı vərəqləyərkən çox sayda reklamlara rast gəlirsən. Onlar gənc oğlan və daha yaşlılara müəyyən xarici görünüşü diktə edirlər. Bədən quruluşu və ölçülər baxımından müxtəlifliyə ehtiyac var. Orta ölçülərin getdikcə artdığı bir məqamda, ben kimi modellərə ehtiyac artacaqmı və plus ölçülü kişi modellər nə zamansa podiuma çıxacaqmı?